Trump'in çıkışından sonra bu adım atmışam. Prezidentim sesleyip camhatı ki, sizin kanunsuz hesap elədiyiniz, siz kanunsuz bildiğiniz əməlləri mənə yazın və yaxud da müvafiq orqanlara müraciət edin. Mən hara müraciət eləmişəm? Mən də dövlətin sütunu olan İsmail rayon prokuroruna müraciət eləmişəm bunun mənim kanunsuz hesab elədiyim. Və bugün də mən onu kanunsuz hesab eləyirəm. Kanalımıza müraciət edən İsmaillı rayon Qubaxəlili kənd sakini Fikrət Şirəliyev bildirir ki, icra nümayəndəsi Yaşar Cəlalovdan narazıdır. Əlavə edir ki, mal qaraları üçün nəzərdə tutulmuş torpaq sahələri Cəlalov tərəfindən zəbt olunub və narazılıq bildirib şikayət edən kənd sakinlərini məhkəməyə verib. Vətəndaş qeyd edir ki, İsmaillı rayon prokurorluğuna dəfələrlə müraciət etsə də, məsələ ilə bağlı heç bir irəliləyiş görmüyüb. 20-21 ildir Qubaxəlli kənd icra nümayəndəsi Yaşar Cəlalovun mənim qanunsuz hesab elədiyim əməlləri barədə İsmaillı rayon prokurorluğuna rəsmi şəkildə müraciət etdi. Prokurorluq araşdırdı, mənə gələn cavabda nədənsə prokurorluq orada bir cinayət əməlini görmədi. Allah işlərini avan deləsin, biz prokurorluğa nə deyə bilər. Bunlar ruhlanan Yaşar Cəlalov götürdü məni, verdi İsmaillı rayon məhkəməsində. Ki, bəs bu adam mənə böhtan atıb, filandı, fəsməkandı. Məhkəmələrimiz oldu, 4-cü dəfə dəsən, 4 dəfə. Məhkəmə qarşısında da mənim əlimdə olan, nə bilim mən, bu camhatın əksəriyyətinin bildiyi ki, burada heç bir böhtan, heç bir filan yoxdur. Hətta bu barədə bir qrup kənd sakinləri sizə telegramla müraciət etmişlər, cənab prezident. Təəssüflər olsun ki, bugün də bizim bu vurduğumuz telegramdan heç bir cavab, hətta onun alınıb alınmamağı barədə bir cavab yoxdur. Allah canı sağ eləsin, İsmaillı rayon məhkəməsi də götürdü 400 min manat qoydu bu qoca əmrin boynunun ardına ki, sən böhtən danışırsan, sən filan edirsin. Cənab prezident, bunlar həmsi dursun bir tərəfə. Məni burada ən çox narahat edir, ən çox məni belə başa düşə bilmirəm. Deyirəm, yaxşı, mənə hörmət qoymursunuz, əcəb eləyirsiniz. Axı, mən cənab prezidentin çıxışından sonra bu addım atmışam. Prezidentim səsləyib camhatı ki, sizin qanunsuz hesab elədiyiniz, siz qanunsuz bildiyiniz əməlləri mənə yazın və yaxud da müvafiq orqanlara müraciət edin. Mən hara müraciət eləmişəm? Mən də dövlətin sütunu olan İsmaillı rayon prokuroruna müraciət eləmişəm bunun mənim qanunsuz hesab elədiyim və bugün də mən onu qanunsuz hesab eləyirəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını xahiş edir. Cənab prezidentim, biz sizdən haqq ədalət gözləyirik, haqq ədalət umuruq. İnanın ki, cənab prezident, bunların bu əməlləri, bu məhkəmələrlə, bu təzminat almaqla, o insanların o qəlbində o narazılıqları qəlbində də boğmaq, səsin çıxartmamaq məqsədi güdür. Ki, heç kəs bunların qanunsuz əməli barədə heç bir tərəfə şikayət edə bilməsin. Şikayət edəni fikrətin aqibəti gözləyir. Hədə qorxu gəlirlər cəmata. Kim səsin çıxartacaqsa, onun belinə oxusunma təzminat vurulacaq. Əlavə olaraq bildirmək istəyirik ki, videoda yayımlanan fikirlərlə bağlı Kanal 13 məsuliyyət daşımır və hər zaman olduğu kimi qarşı tərəfin fikirlərini dinləyib işıqlandırmağa hazırıq. Qeyd edək ki, bu, Qubaxəlili kəndində örüş sahələrinin zəbt olunması ilə bağlı ilk şikayət deyil və bununla bağlı yeni təyin olunmuş icra hakimiyyəti başçısı heç bir tədbir görmür.